Çayın tarixi vətəninin hara olması ilə bağlı mübahisələr olsa da, böyük əksəriyyət onun Çin olduğunu söyləyir. Düzdür, bu barədə fikir ayrılığı var. Amma dəyişməyən bir fakt da var. Hazırda Çin dünyada ən çox çay istehsal edən ölkədir. Hazırda Çində çay həm müasir üsulla fabrikdə, həm də ənənəvi üsulla emal olunur. Thank you.